Azərbaycan neftini xaricə daşımaqla gizli pul yuma əməliyyatlarında və neft pullarını yemədə iştirak edən Adnan Əhmədzadə, SOCAR-ın sərmayələr və marketing üzrə vitse-prezidenti Elşad Nəsirovun müavini təyin edilib. Bu adamın adı mətbuata yaxşı tanışdır. SOCAR-da ölkə neftinin xarici bazarlara satışı ilə bağlı baş verən bütün qaranlıq məsələlərdə onun adı keçir. Təkcə, yerli mətbuatda deyil, beynəlxalq mediada da bu mövzuda böyük məqalələr nəşr olunub. Adnan Əhmədzadə kimdir? Onun adı niyə şirkətin bütün önəmli işlərinin içində keçir? Əhmədzadə 2006-cı ildən SOCAR-ın Marketing və İqtisadi Əməliyyatlar İdarəsinin rəisi olub. SOCAR Trading-ə rəhbərlik edib, Birləşmiş Ərəb Əmirlikləri, İngiltərə və İspaniyada biznesmen kimi tanınır. SOCAR-ın vitse-prezidenti Elşad Nəsirovun yaxınıdır. O, Azərbaycan Xarici Kəşfiyyat Xidmətinin rəhbəri Orxan Soltanovla dostdur. Əhmədzadə SOCAR-dakı fəaliyyəti sayəsində özünə böyük biznes şəbəkəsi qurub. Ölkədəki Rahat Supermarketlər şəbəkəsinin, Xoxo Gecə Klubunun, Rusiya, Ukrayna, Gürcüstan, Qazaxıstan və Polşada iri layihələr həyata keçirən Caspian Servis tikinti şirkətinin də ona məxsus olduğu deyilir. Binə qəsəbəsindəki atçılıq fermasında bahalı Trogbred atları var. Onun bahalı avtomobillərinin, qiyməti 1 milyon dollara çatan Jakob & Co. astronomiya saatının, Palim Cümeyra'da daşınmaz əmlakının hansı pullarla alındığı kimsə esir deyil. Jurnalist Sural Sadıqlının araşdırmalarına məlum olur ki, İngiltərədə Adnan Əhmədzadəyə məxsus mülklər var. Yaxın günlərdə Adnan Əhmədzadənin Londondakı evinin qarşısından reportajı Azad Söz izləyicilərinə təqdim edəcəyik. Eyni zamanda Adnan Əhmədzadənin yaşayış ünvanının Dubayda Palim Cümeyra'dakı Okeana Residence-də malikanəsi var. Bu rezidensiyada 3 otaqlı mənzilin qiyməti 3,9 milyon dirhəmdən 7,7 milyon dirhəmə qədər, yəni 1,1 milyon dollardan 2,1 milyon dollara qədər dəyişir. Londonda da onun AA Properties 2000 LTD adlı şirkəti qeydiyyatdan keçib. Şirkət daşınmaz əmlak alışı ilə məşğuldur. Əhmədzadələrin İngiltərədə daha bir şirkətləri var. Londonda fəaliyyət göstərən PS Assets Limited şirkəti 2 oktyabr 2013-cü ildə qeydiyyatdan keçib. Adnan Əhmədzadənin qardaşı Xəyal Əhmədzadə də SOCAR rəhbərliyində təmsil olunur. O qardaşının prezidenti olduğu SOCAR Trading-də biznesin inkişafı üzrə vitse-prezident vəzifəsini icra edir. Adnan Əhmədzadənin daha bir şirkəti İspaniyadadır. Simplementa 2000 SL 11 oktyabr 2018-ci ildə Malaga Ticari Qeydiyyat Bürosunda SOCAR-ın idarə rəisinin öz adına qeydiyyatdan keçib. Siyahını biraz uzatmaq istərdik, amma çox uzundur. Bizim kimi sizin də gözləriniz qaralar. Əhmədzadə bu qədər əmlakı Rövnəq Abdullayeva hansı xidməti sayəsində yığıb görəsən? Niyə İlham Əliyevə Əhmədzadələrə dur demir və qənaət ortaya çıxır ki, Adnan Əhmədzadə prezident ailəsinə milyardlar yedizdirir? Yoxsa Azərbaycan neftinin xaricə daşınmasını ona tapşırmazdı? Ona Abdullayevin bütün çirklə işlərini həyata keçirdiyi, gecəsi 1 milyona başa gələn bahalı partilərini təşkil etdiyi, kassası rolunu oynadığı haqqında deyilənlər də təsdiqini tapır artıq. Bir müddət əvvəl SOCAR-da vergi və yeyinti şübhələri əsasında yoxlamalar aparlanda Əhmədzadənin həbs olunduğunu xəbər yayılmışdı. Sonra adam qalmaqaldan sağ çıxıb öz işinin başına qayıtdı. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.